8 mart Beynəlxalq Qadınlar Bayramı münasibəti ilə Nərimanov rayon Yeni Azərbaycan Partiyasının könüllü gəncləri, Yeni Azərbaycan Partiyası Gənclər Birliyinin sədri Seymur Orucovla birlikdə rayon ərazisində yaşayan şəhid ailələrini ziyarət edərək bayram münasibətilə təbrik ediblər. Ağdərə istiqamətində gedən döyüşlərdə şəhid olan Şükürov Elçin Siyavuşoğlunun ailəsini ziyarət edən Seymur Orucov Azərbaycan prezidentinin şəhid ailələrinə olan diqqətinə söz açıb və 8 mart bayramında Yeni Azərbaycan Partiyasının könüllülərinin şəhid analarını da unutmadığını diqqətə çatdırıb. Daha sonra şəhid Mustafayev Şahin Şikaroğlunun, Cəfərov Bahadur Buludoğlunun, Həsənov Asif Dadaşoğlunun və Şükürov Barat Hidayətoğlunun ailələri ziyarət edilib və şəhid analarına Nərimanov rayon Yeni Azərbaycan Partiyasının Gənclər Birliyinin könüllüləri tərəfindən hədiyyələr təqdim olunub.